Kanalımıza müraciət edən Sadıq Atakişiyev və Laçın Mikaylov bildirirlər ki, onlar Tacem İmceyinin brendə olan Aquavita şirkətində ambardar vəzifəsində çalışıblar, lakin 11 ay öncə şərlənərək işdən azad ediliblər. İşdən çıxarılmalarına baxmayaraq rəsmi qayıtda hələ də həmin şirkətdə işlədikləri göstərilir. Vətəndaşların sözlərinə görə məsələ ilə bağlı Binəqədi rayon məhkəməsinə müraciət ediblər və məhkəmə onların lehinə olaraq 11 aylık maaşlarının ödənilməli olduğu qərarını çıxarıb. Lakin müsahiblərimiz deyir ki, nə maaşları ödənilir, nə də işlə təmin edilirlər. Təfərrüatlar video reportajda. Problem budur ki, mən işdən elə bir şey çıxartmaq istəyiblər. Mən razılaşmamışam onunla bağlı. Aquavita şirkətində ambardar vəzifəsində işləmişəm uzun müddət. Bu ilin əvvəlində 20 yanvar günü gecə smenində idim. Zəng vurub, oşum səhər günü, 21 gün səhər zəng vurublar. Hüseyn adlı şəxs var orada, Axrana. O zəng vurub ki, gəl şirkətə. Gəlmişəm şirkətə, mən deyib ki, sən işdən çıxmalısan. Və səbəb, heç nə səbəb yoxdur da, heç bir əsnasız işdən çıxmalısan. Təbii ki, buna razılaşmamışam. Sonda mənə deyiblər ki, sən şərləyəcək. Şərlə çıxaracaq, maddi ilə çıxaracaq, heç bir yerdə işə girə bilməyəsən, nə edəsən. Oşum, mən 3 gün, 4 gün gözləmişəm ki, bəlkə də bunlar nə isə keçərlər üstün nəsə də. Səs çıxmadığına görə cənab prezidentə müraciət eləmişəm. Yazmışam yazılı surətdə. Necə lazımdır cavab gəlib, araşdırılıb. Sonra bunlar yenə buna məhəl qoymadılar. Yenə qəbul eləmədilər. Nə işə, nə maaşımı verirlər, nə bir şey. Mən verdim məhkəməyə. Aquavita şirkətini verdim məhkəməyə. Məhkəmə də yenə heç bir şey olmadan, yəni heç nə yoxdur da, əsassız yerə mənə şərləyir bunlar. Qərarı çıxartdı. Yenə də qərarı yerinə yetirmirlər. 11 aydır mən oturmuşam evdə yanvar ayından bura. Nə sənədimi verirlər, işdən çıxardırlar. Nə də maaşımı verirlər. 11 aydır evdəyəm. Adımı da saxlayıblar orada, adımdan da istifadə edirlər. Bəli, bugünkü günə kimi, bu dəqiqə kimi mənim adım işdə gedir. Elə bil ki, maaş karta vurulan 250 manat idi, amma 600 manat belə qalanında əlindən aldım. 350 manat da zərfdə alırdım, kassa ilə alırdım. 600 manat maaşım oldu. Məhkəmə qanunu ilə çıxardı 250 manatları ki, bunlar ödənilməlidir. Mənim qalır o əl alanlarım. Bizi heç olaraq qapıdan içəri buraxmırlar. Qapıya gedirsən, hə, Hüseyin icazə verməlidir, sən girməlisən içəri. Bir neçə dəfə get deyir, heç işə də buraxmadılar deyə, ondan sonra mən ora nəyə gedim? Binəqədi rayon məhkəməsi. Siz vermişdiniz də müraciət? Bəli. Mənim 4 proses keçirilib məhkəməm. Heç birində onların vəkili olmayıb. Çünki əsassız yerə gəlir, mən orada heç bir mənim, heç qram zərrə günahım yoxdur. İstər mən hər ayın axırında, hər ayda mən skladı təhvil təslim vermişəm. Orada şirkətin rəhbərləri qol çəkib, hamısı qaydasında, bütün sənədlərim qaydasında olub. Bu günləri A4 kağızına nələrsə printerdən çap edib, gətirib atırlar ki, bunlar çatmayıb. Amma halbuki mən hər ayın axırında yoxlama ilə bir yerdə, özüm kənarda durmuşam, skladı sahiblar, hər şey düz qaydasında qol çəkilib, təhvil verilib, çıxıb gedmiş. Güya uğru olub. Ambarda uğurlu olub. 21 min manat əski çıxardılar. 21 min manat. Elə rəqəm deyirlər ki, yəni heç ağla sığmayan bir şey. Biz məhkəmə elə bil ki, ondan sonra, məhkəmə qərarı çıxardandan sonra bunlar başladılar müəyyən yerlərə şikayət eləməyə. Prokuraturaya verdilər, Binəqədi prokuraturasına. Orada da iş araşdırıldı. Bizi yüksək səviyyədə araşdırdılar işi özü də. Getdim, neçə dəfə çağırdılar üçümüzü də, getdik, axı heç nə yoxdur. Onlar da gördülər ki, bizim günahımız yoxdur, əsasız yerə şərlənirik, işi bağladılar. Bu gün də yenə təzyiqlər göstərirlər yenə. Verib Binəqədi rayon polis idarəsinə. Nə deyirlər orada? Orada da indi iş araşdırılır da indi görək. Hacı Qabul rayon Abdullabad kəndində. Hər gün də mən ora get gəl rayona. Mən Mikaylov Laçın Mirzəxan oğlu, bizdə də eyni qaydada, yəni Aquavita şirkətində işləyirdim. Məni də həmçinin işə buraxmadılar ki, bəs işdən çıxın, bəs sakrişeniyə düşmüşsünüzlə belə-belə şeylər uydurdular. Bizə dedik ki, sakrişeniyə düşmüşük, çıxardın işdən, çıxartmadılar. Dedilər, öz xahişinizlə ərzənizi yazın, çıxın. Biz də bununla təbii ki, razılaşmadıq. Dedilər, sizi şərləyəcəyik və sizi biz maddi ilə çıxardacaq işdən. Gedin, hara müraciət edirsiniz, eləyin. Biz də yazdıq cənab prezidentə, Mehriban Əliyevə yazdıq. Onlardan da cavab gəldi, müfəttiş qərar çıxartdı ki, bəs
bizim xeyrimizə qərar çıxartdılar, məhkəməyə verdim. Harası rayon məhkəməsi? Bu Binəqədi rayon məhkəməsinə verdim. Məhkəmə araşdırdı işi, olsun bizim xeyrimizə qərar çıxartdı. Onlar bununla razılaşmayıb apellyasiya məhkəməsinə verdilər. Dünənlərim də apellyasiya məhkəməsi olub, apellyasiya məhkəməsi də qüvvədə saxladı. Bəli, bəli. İşə qayıtmaq istəyərdim, amma biz öz əziyyət haqqımızı istəyirdik də. Yəni 250 manat kartı köçürdürdülər. Belə də ki 450 manat ofşi maaşım idi. Qalanı da ki belə vergidən yayınmaq üçün özləri oğurluq eləyir. Ələ verirdilər. Özləri dövlətdən oğurluq eləyir. 250 manat 600 manat maaş verir. 600 manat maaş verir. Onun 250-sini karta vurur, 350-sini ələ verir. Yəni biz nəyə məcburiyyətdən bununla barışıb işləmişik də, indi əziyyət çəkmişik. Oğru sən özünsən, mən niyə? Burada xanım, bilirsiniz necə deyim? Hər il bir qrup belə şərrlənir, oradan çıxartdırılır. Hər il, yəni o Hüseyin deyilən adam şirkət rəhbərinin yanında özün belə deyə də yüksəlmək üçün fəhləni bizim kimlər də belə deyək, şərir, atır, çıxardır zavoddan, şirkət rəhbərinin yanında özünə hörmət qazanır. Məni işimə qaytarsın, bugünkü günə kimi olan əmək haqqımı versin. Yəni mən hər şeyi qanunla eləmişəm. Qanunsuz heç bir şey olunmayıb burada. Qanunsuz heç nə yoxdur, maaşımı versin. Yəni bugünkü günə kimi təzyiqlər göstərir yenə. Haralarsa müraciət eləyir, polis idarəsinə mi, haramı, qorxuzur da, yəni belə deyək, qorxuzur. Mən də yenə gedib oturacam belə prezident aparatının qabağında, cənab prezidentə yazacam, müraciət eləyəcəm, nə eləsə də, yəni mən haqqımı tələb eləmişəm. Başqa bunlardan heç nə, mən nə alacağım, nə verəcəm, işləmişəm, əziyyət çəkmişəm, pulumu versin. Sanki səndə mənimki məndə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.